Duygularım sel kimidir bu akşam. Güzelliğe ben tezeden vuruldum. Lənkəranı her gün gezip dolaşsam, demerem ki gel dincelek yoruldum. Payız kızıl libas biçip hezelden, bağ bağata lübbər salıp hezinlik. Bu torpağın qonağı var yüz elden, burada insan nefesiyle isindik. Sərin külək əzizliyir qəribi, düzdə yaşıl çay kolları, dağda qar. Güneş bəzən gizlənsə də nə eybi, narengidən portağaldan nur yağar. Duyğularım sel kimidir bu axşam, gözəlliyə mən təzədən vuruldum. Lənkəranı hər gün gəzip dolaşsam, demərəm ki gəl dincələk yoruldum. Lənkəran, ayağında mavi xəzər baş qoyanda dincin alar. Qumlar üstə göy ləfələr uyuyanda ulduz yanar. Uzaqlardan gələn quşlar sularında məskən salar Lənkəranın. Dəniz mavi, çəmən mavi, yer də göy də bir rəngdədir. Lənkəran bir gözəldir ki, hər vaxt mavi köynəkdədir. Məhəbbəti gözdə deyil, özü boyda ürəkdədir Lənkəranın. Kim ilk dəfə qonaq gəlir, heyran olur Lənkərana. Şeir yazır, nəğmə qoşur, möcüzədir deyir ona. Gözəlliyi bir dastandır, sığışmır heç dastana Lənkəranın. Torpağı da, havası da, yayda qışda ətirlidir. Dağları da, düzləri də hər vaxt mavi çətirlidir. Qumunda da çiçək bitir, daşında da çiçək bitir Lənkəranın. Bağlarında sarı limon hər budaqda yüz yüz olur. Əksi düşür göy üzünə, orada dönüb ulduz olur. Dəniz aydın, sahil aydın, gecəsi də gündüz olur Lənkəranın. Dumanı da gözəl olur, yağışı da, günəşi də, dəmir ağac meşəsi də, sərt qayalı dağ döşü də, qızlarının yallısı da, mahnısı da, gülüşü də gözəl olur Lənkəranın. Bu gözəllik dünyasında mən də bir gün qonaq qaldım. Təbiyyətdən, insanlardan bir ömürlü ilham aldım. Göz görəni, qəlb sevəni kəlmə-kəlmə şeirə saldım. Ax, sizdən nə gizlədim, heyranıyam o diyarın, o məkanın, Lənkəranın, Lənkəranın.